bədə rayon prokurorluğuna təhvil verilib. İşin istintakını aparan Böyük Müstəntiq Şahin Şükürovun sözlərinə görə təqsirləndirilən şəxsin əməlinə artıq hüquqi qiymət verilib. Deməli, Rafael Mirzeyev şübhəli şəxs kimi tutulmuş və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 29 və 120.1-ci maddələri və cinayət işi başlayaraq deməli, icraatı mənə tapşırılmışdır. Hal-hazırda istinad davam etdirilir. Hadisənin səbəbləri, motivləri, yəni cinayətin nəyə görə bu cinayətin törədilməsi motivi və s. bunlar istinad yolla araşdırılır. Əməli qəsdən adam öldürməyə cəhd kimi qiymətləndirilən Rafael Məlikov barəsində Ağcabədi rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq və diafragmanın zədələnməsi və daxilə qan axma ilə götürüldü. Hadisəni törətməkdə şübhəli bilinən Müşfiq Əhmədov rayon polis şöbəsinin keçirdiyi əməliyyat nəticəsində saxlanılaraq istintaqa təhvil verilib. Dindirmələr zamanı Müşfiq Əhmədov həm yerlisinin bıçaqlamasını etiraf edib. Tovuz rayon prokurorunun köməkçisi Şaiq Əliyev faktla əlaqədar cinayət məcəlləsinin 29.120.1 qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işinin başlandığını bildirib. Araşdırmalar davam edir. Paytaxtın Yasamal rayon ərazisində keçmiş sinif yoldaşlarının mübahisəsi bıçaqlanma ilə nəticələnib. Rayon polis idarəsindən verilən məlumata görə 21 yaşlı Kamran Mövsümoğlu Qədirov keçmiş sinif yoldaşı Camal Ağayevi bıçaqlayıb. Polis tərəfindən saxlanılan Kamran Qədirov hadisənin İnşaatçılar prospektində baş verdiyini bildirib. Şəxsi avtomobili ilə sərnişin daşımaqla məşğul olan Kamranın sözlərinə görə Camalla münasibəti yaxşı olub. Lakin son günlərdə Camal Ağayev onunla zarafat edərkən nalayiq söyüşlərdən istifadə etməyə başlayıb. Sinif yoldaşım təbii 14 il tanıyıram. 2 gündə ilişirdi. Birində ilişə etsən demədim, yola qoydu, getdi. Səhər gəldi, yenə də deyə həmən fikir dəyim sənə qarşı. Nervləndim, vurdum. Dostunun uzun dilini avtomobilindən götürdüyü bıçaqla qısaldan Kamran Qədirovun əməlini istintakçılar cinayət məcəlləsinin 126.1 qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə qiymətləndirib. İstintak araşdırmaları davam edir. Oktyabr ayının 27-si 8-ci kilometr bazarında 46 yaşlı İlham Cabbar Barbı bıçaqlayan 35 yaşlı Cavid Fazilovlu Mustafayev 24-cü polis bölməsinin əməliyyatçıları tərəfindən yaxalanıb. Yaxalanaraq istintaqa təhvil verilən Cavid, bazarda meyvə-tərəvəz alveri ilə məşğul olan İmranı sərxoşluq zəminində baş vermiş mübahisə zamanı vurdu. Yəni, kafedə yatırsadan saz giyirik. Söyüş dedi, mən də tutaşdıq reis. Mən də vurdu. İşin istintaqını aparan Nizami rayon polis idarəsinin müstəntiqi Bəkir Qarayev isə bildirib ki, mübahisə sərxoş Cavid Mustafayevın söhüşündən sonra başlayıb. İçkili vəziyyətdə mağazadan qarşısına gəlmiş və İmam Cabbarov ilə mübahisə yaranmışdır və həmin mübahisə zamanında bıçaqla ağır bədən xəsarəti yetirmişdir. Nizami rayon polis idarəsindən verilən məlumata görə 35 yaşlı Cavid əvvəllər xuliqanlıq etdiyinə görə 4 il hökumluq həyatı yaşayıb. Bu dəfə Nizami rayon polis idarəsinin istintakçıları onu cinayət məcəlləsinin 126.1 qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham edib. Qeyd edim ki, bu maddə 3 ildən 8 ilədək müddətdə
də azadlıqdan məhrum etməni nəzərdə tutur. Yasamal rayonu ərazisində fəaliyyət göstərən marketlərdən birində quldurluq hadisəsi baş verib. Günün günorta çağı dükkana daxil olan naməlum şəxs satıcı Bahar Vəliyevanı bıçaqla hədələyərək kassada olan pulları tələb edib. Tanımadığı şəxs da hədələyərək əlində olan 107 manat pulu götürərək oradan uzaqlaşmışlar. 29-cu polis bölməsinin əməliyyat müvəkkili Fərid Məmmədovun sözlərinə görə polis əməkdaşları quldurluq etməkdə şübhəli bilinən 24 yaşlı Mahir İlhamoğlu Ələkbərovu dükanda quraşdırılan mühafizə kameralarının köməkli ilə müəyyənləşdirib. Kamera görüntüləri çıxılmış və orada açıq aydın göstərilmişdir ki, yəni hadisəni hansı şəkildə törədir, ictimaiyyət arasında bıçağı çıxardır və orada kassirin üzərinə bıçaq çıxardaraq o da təbii ki qorxur və əlində olan 107 manatı götürüb oradan qaçaraq uzaqlaşır. Nəzarət kameralarının lenti aldığı təsvirlərə baxanda satıcı Bahar Vəliyevaya arxadan yaxınlaşan Mahir Ələkbərovun əlindəki bıçaq aydın görünür. Bıçağı görən satıcı təbii ki özünü itirir. Bundan istifadə edən Mahir Ələkbərov onun əlində olan 107 manatı qapıb qaçır. Dükkanda olan alıcılar da əli bıçaqlı şəxsə müqavimət göstərməyə cəsarət etməyib. Qızı bıçaqla hədələyən dırnaqarası qəhrəmanı 29-cu polis bölməsinin əməliyyatçıları yaxalayıb. Bölmədə dindirilərkən Mahir quldurluğa ehtiyac ucbatından əlaqatını bildirib. Neysin, çağız qaldım. Fırsatı çıxamışam, burada qorxu verib. Yasamal rayon polis idarəsinin istintakçıları 24 yaşlı Mahir Ələkbərovun əməlini cinayət məcəlləsinin 181 quldurluq maddəsi ilə qiymətləndirib. İstintak araşdırmaları davam edir. Lənkəranın kiçik bazar qəbristanlığındakı qəbir daşları düzəldilən sexdə oğurluq hadisəsi baş verib. Oktyabrın 29-da baş verilən oğurluq hadisəsi sexə quraşdırılan nəzarət kamerasına lentə alınıb. Gecə saat 21 radələrində qəbir daşı düzəldilən sexə daxil olan naməlum şəxs əvvəl müşahidə aparır. Hər yerin bağlı olduğunu görüb ərazini tərk edir. Sonra əlində kəlbətinlə həmin sexə qayıdır. Naməlum şəxs içəriyə daxil olmaq üçün kəlbətindən istifadə etsə də buna nail ola bilmir. Sexə daxil ola bilməyən naməlum şəxs qapının üstündən keçən mis kabeli kəsib götürür. Faktla əlaqədar Lənkəran rayon şəhər polis şöbəsində araşdırmalar aparılır. Hazırda oğurluğu törətməkdə şübhəli bilinən şəxsin axtarışları davam edir. Qeyd edək ki, bu sexdə baş verən üçüncü oğurluq hadisəsidir. Bakı Qazax yolunda Kürdəmir rayonunun Sığırlı kəndi ərazisində bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Sığırlı kənd sakini Rafiq Piriyevin idarə etdiyi Mercedes markalı avtomobil, İmiş rayon sakini Cəmil Məmmədzadənin idarə etdiyi Toyota markalı avtomobillə toqquşub. Qəzasında Mercedesin sürücüsü Rafiq Piriyev hadisə yerində dünyasını dəyişib. Toyota'da olan sürücü Cəmil Məmmədzadə və onun 5 yaşlı nəvəsi Cəmil Məmmədzadə müxtəlif dərəcəli bədən xəsarətləri ilə Kürdəmir Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Həkimlərin səyi nəticəsində adaş və soydaş olan baba ilə nəvənin həyatını həkimlər xilas edə bilib. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Təhqiqat Şöbəsində araşdırmalar aparılır. Avtoxuliqanlara qarşı aparılan mübarizə gözlənilən nəticəni vermir. Bu hal təkcə vətəndaşları deyil, dövlət yol polisini də narahat edir.